Bəstəkar alim və pedagog Oktay Rəcəbov. Bu görkəmli sənətkarın yaradıcılığı ilə tanış olanda qürur hissi keçirməmək olmur. O, həqiqətən Azərbaycanın mədəniyyətinin musiqisini dünyaya tanıdan sənətkarlardandır. Parlaq istedad sahibi olmaqla bərabər, həm də zəhmətkeş sənətkardır. Bəstəkar kimi daim axtarışda olub, bir-birindən gözəl mahnılar bəstələyib. Anam Azərbaycan, sözləri Adil Babayev. Nəğmələr, sözləri Bəxtiyar Vahabzadə. Necə unudum səni, sözləri Zivər Ağayeva. Zəfəran, sözləri Nüsrət Kəsəməlli. Daha nə istəyirsən? Sözləri Famil Mehdi və Şari Mahnılar Dillər Əzbəridir. Bu mahnılar Şövkət Ələşbərovanın, Mirzə Babayevin, Flora Kərimovanın, Yaçın Rızazadənin ifasında populyarlaşaraq dinləyicilərin və tamaşaçıların könlünü oxşayıb. Eyni zamanda yaradıcılığın ilk vaxtlarından iri həcimli vokal və instrumental əsərlər də qələm alıb. Uşaqlar və yeniyetmələr üçün xeyli musiqi əsərləri yazıb. Bir çox musiqi dərsliklərinin müəllifidir. Oktay Rəcəbov İncəsənət Gimnaziyasının yaradıcısıdır. Gimnaziyanın yetirmələri beynəlxalq miqyasda çoxsaylı uğurlar qazanıblar. O İncəsənət Gimnaziyasında işlədiyi dövrdə 1992-2001-ci ildə ölkəmizə ilk dəfə olaraq uşaqlar üçün operetta studiyası və kino studiya yaradıb. Orada uşaqlar məktəblilər opera və operetta janrında olan əsərlərdə aktyor, rejissor və operator kimi çıxış edərək qısa metrajlı filmlərə çəkilmişlər. Oktay Rəcəbov həm də bəstəkarlıq, həm də pedagoji fəaliyyətində özünə məxsus dəstli xətti ilə seçilir və tanınır. Onun 400-dən çox mahnıları müğənnilər və uşaq kor kollektivləri tərəfindən çox maraqla ifa olunur.